Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün sayca 49-cu sınağın izahını verəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda Miq və sertifikasiyaya hazırlaşan bütün ixtisas müəllimləri üçün bizim müsahibə mərhələsi üçün vəsaitimizə əldə edə bilərsiniz. Riyaziyyatdan qızıl qaydalar vəsaitimizə əldə edə bilərsiniz. Riyaziyyatdan ibtidai sinif müəllimləri ödənişli dərslərimizdən yararlanmaq istəyirlərsə 051 644 31 54 nömrəsinə yazaraq dərslər haqqında ətraflı məlumat əldə edə bilərsiniz. Keçək suallara. 1-ci sualda belədir. 5 ədədi 5 ədədinin Cəmi 168-dir. 5 ədədinin cəmi 168-dir. Hansı ədədi silsək, ədədi orta 35 olar. Silinəcək ədədi tapın. Yəni A ədədi var, B ədədi, üzərinə gəl C, üzərinə gəl D, üzərinə gəl E. Bunlar hamısı bir yerdənə qədərdir, 168-dir. Yəni burdan bura qədər 5 ədədin cəmi 168-dir. Deyil hansı ədədi silsəs? Yəni bir ədəddən söhbət gedir. 5-dən çıxırıq 1-i, qalır 4. Siləndən sonra ədədi orta 35 olur. Yəni 4-ü vurmalıyıq biz 35-ə. 4-ü 35-ə vıranda 140 eləyir. Silinəndən sonra ədədlərin cəmi, 4 ədədin cəmi 140 qalır. Əvvəl 168 idi, indi olub 140. Hansı ədəd silinib? 28 ədədi. Silinən ədədi tapın deyirdi. Cavabımız D variantı. Tapdıq 28. Növbəti sualımız ikinci sualdır. İkinci sualımız e, deməli verilmiş e, milyonluqlar sinifindəki ədədlərin rəqəmləri cəmi ilə milyardlıq mərtəbəsindəki rəqəmin hasili necədir? Cə, belə ədədimizi təklik, minlik, sonra milyon, bu birisi də milyard. Milyonluqda hansıdır? 7-dir, 9-dur, 0-dır. Bunun rəqəmlərinin cəmi, yəni 7 üzərinə gəl 9 üzərinə gəl 0. Elədir 16. Tək milyardlıq mərtəbəsindəki rəqəmin hasili. Tək milyardlıq deyəndə burada 7. E, 967 16-nı furarıq 7-yə. Budə eləyəcək 112. Cavabımız olacaq C variantı. Növbəti sualımız 3-cü sualdır. Deyir ki, uzunluğu 4 desimetr olan düzbucağın daxilinə 4 çəvrə çəkilmişdir. Bu düzbucağın perimetrini tapın. İndi Ə bir düzbucaqlı çəkək. 1 2 3 4 dənə çevrə çəkilib. Uzunluğu 4 desimetrdirsə, demək e, 40 santimetrdir uzunluğu. 40 santimetri bölərik 4 dənə çevrənin arasında. düşəcək 10. Hər bir çevrənin diametri, yəni burdan bura qədər olan və yaxud burdan bura olan məsafə nə qədərdir? 10 santimetrdir. Demək, en olacaq 10 santimetr. Uzunluq var 40 santimetr. Perimetrini tapmaq istəyiriksə, P bərabərdir a + b vurulsun 2 düsturundan istifadə edəcəyik. Yəni 40 üzərinə gəl 10 vurulsun 2. Bu da eləyəcə 100 santimetr. Cavabımız D variantı 3-cü sualda. Keçək növbəti sualımıza. 4-cü suala. 4-cü sualda bizə deyir ki, hazırda saat 7:00-dır. 134 gün, 53 saat sonra saat neçə olacaq? Ümumiyyətlə hazırda 7:00-dırsa, istəyir 5 gün keçsin və yaxud 6 gün əvvələ keçsək, yenə də 7:00 olacaq. 24 saatdan bir eyni saatın üzərində qalır. Burda əsas saatı götürməliyik, 53-ü. 53-ü götürərəm, bölərəm 24-ə. Çıxacağız 2 dəfə 48, qalıq qalacaq 5 saat. Qalıq qaldığına görə 7-nin üstünə 5-ə gələcək 12:00. Əgər əvvəli deseydi 7-dən 5-i çıxmış olardıq. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualda deyir ki, 5də 2 kilometr üzərinə gəlinsin, 4də 3 metr üzərinə gəlinsin, 5də 4 desimetr üzərinə gəlinsin, 20000 millimetr santimetrlə ifadə edin. 5də 2 kilometr o deməkdir ki, minin 1 kilometrimiz 1000 metrdir. Bunun 5də ikisini tapıram. 400 metr. 400 metrin yanına da santimetrə çevirsək 100-ə vursaq 2 dənə sıfır atacağam. Oldu. Deməli 40000 santimetr. Sonra 4/3 metr o demək idi ki, 1 metrimiz 10 santimetrdir. Onun 4/3-ünü tapırsam, bu deyilir 75 santimetr. 5/4 desimetr. 5/4 desimetr 5/4 desimetr. Burada üzrə san 100 olacaq. 100-ün 4/3-ünü tapacağıq. 1 metrimiz 100 santimetrdir. 4/3-ü 75 santimetr. Deməli 5/4 desimetr o deməkdir ki, 1 desimetrimiz 10 santimetrdir. Onun 5/4-ünü tapacağıq. 2 10-u e, deməli 5-ə böləndə 2 2-ni də 4-ə vuranda 8. 8 santimetr. Sonra isə e, bu da oldu 8 santimetr. Sonra e, 20000 millimetri çevirsək santimetrə olacaq 2000 santimetr. 2000-i də yazaq bura. 2000 santimetr. İndi artıq nə edirik? Bunları hamısını neynəyəcəyik? Toplayacaq. Gəlin toplayaq. Deməli, birinci bunu yazaram. Sonra 75, sonra 8, sonra da 2000-i yazacam. Cavabımız eləyəcək 42000. Deməli, 4200 83 santimetr. Cavabımız B variantı. Sonra keçək növbəti sualımıza. 6-cı sualdır. 6-cı sualda görək pisdən nə soruşur. 6-cı sualda tam ekrana çəkək ki Deyir ki, Rao pilləkənləri üçü çıxıb, dörd dörd düşüb. Və çıxarkən addımların sayı, düşərkən addımların sayından 6 addım az atıb. Rao pilləkənləri çıxarkən cəmi neçə addım atmışdır? Birincisi, pilləkəndəki pillələri bilmirik. X ilə qeyd edilirəm. X / 3 çıxanda bu qaydada çıxıb. Çıxılsın. X / 4 = 6 Çünki e, çıxıb düşəndə fərq yaranır. 6 addım azdır. Ortak məxrəc 12. Buranı 4-ə vuraram, 4x. Buranı isə 3-ə vuraram, çıxılsın 3x. Bərabərdir 6-ya. X də bərabərdir 72 pillə. Pilləçəndəki pillələrin sayı 72-dir. Amma bizə deyir ki, çıxandan neçə addım atıb? 72-ni bölərik 3-ə. Bu dəliyə 24 atdım. Cavabımız B variantı. Keçiririk növbəti sualımıza. 7-ci sualdır. 7-ci sualda deyir ki, Leyla 120 səhifəli bir kitabın hər 20 səhifəsini 15 dəqiqə oxuyur. 2 dəqiqə 36 saniyə istirahət edir. Leyla kitabın nə qədər müddətdə oxuyar? Deməli 120-ni bölərik 20-yə. 6 dəfə bu təkrarlanır bu proses. Oxumağına baxaq. 6 dəfədə oxuyacaq elə. Hər oxuyanda da 15 dəqiqə zaman xərcləyir. 90 dəqiqə bu oxumağına sərf elədi. İndi görə istirahətə nə qədər sərf eləyəcəy? Artıq sonuncu dəfə istirahət eləməyə ehtiyacı yoxdur. 6-dan çıxırsız 1. 5 dəfə istirahət eləyə bilər bu proses ərzində. Hər istirahət elədiyim müddətdə 2 dəqiqə 36 saniyədir. 2 dəqiqə 36 saniyəni də çevirsək olacaq 156 saniyə. 156-nı da vuraram 5-ə. Bu da eləyir 780. Bölsək 60-a düşəcək 13 dəqiqə. 13 dəqiqə, o da 90 dəqiqə. Toplasaq 13 + 90 Ən birinci 100 103 dəqiqə. 103 dəqiqəmizdə 1 saat 43 dəqiqə deməkdir. Cavabımız D variantı. Sonra keçirik 8-ci suala. 8-ci sualda deyir ki, Qab yağla tam dolu olduqda ümumi çəki 26 kq-dır. 1/3 hissəsi dolu olduqda isə ümumi çəki 12 kq olur. Qab neçə kq yağ tutur? Qab üzərinə gəl yağ bərabərdir 26 kq. 1/3 hissəsi doludusa qab üzərinə gəl 1/3 yağ bərabərdir 12 kq. Qabla qabı silirik. Yağ bütün hissədir, 3/3-dür çıxırsan 1/3-i bərabər elirsən 26 - 12-yə. Sonra qalır 2/3 yağ bərabərdir 14-ə. Yağ da bərabərdir 14 * 3 / 2. Yağın kiloqramı olacaq 21 kiloqram. Bizdən əgər qab neçə kiloqram yağ tutur? 21 kiloqram. Boş qabı soruşusudur. 26-dan çıxırdıq. Gecətdi növbəti sualımız da kater məsələsidir. Deyək, kater çayın boyu boyunca iki körpü arasındakı 12 kilometr məsafəni gedib qayıtmağa 35 dəqiqə vaxt sərf etmişdi. Katerin axın əksinə üzdüyü vaxt axın ilə üzdüyü vaxtdan 5 dəqiqə çoxdur. Çayın axma sürətini tapın. Deməli kater axın ilə gedəndə axın ilə Deyək ki, x dəqiqə zaman sərf eləyir. Əksə gedəndə x + 5 dəqiqə zaman sərf eləyir. Cəmi bu müddətdə 35 dəqiqə zaman sərf eləmişsə, toplayıram 2x + 5 = 35 dəqiqə. 2x = 30. x də bərabərdir 15. Axınla 15 dəqiqə gedir. Axın əksinə gedəcək 15 + 5 20 dəqiqə. Demək, zamanları tapdıq. Axın ilə getdi 15 dəqiqəyə, axın əksinə getdi 20 dəqiqəyə. Məsafəmiz var artıq, məsafəmiz var. E, deməli 12 kilometrdir. 15 dəqiqəyə gedir bu 12 kilometr axın ilə. 60 dəqiqəyə nə qədər gedəcək? X. X də bərabərdir 60-ı 12-yə vurub 15-ə bölsək 48 kilometr eləyəcək. Deməli, 1 saat ərzində k-tərəf axın ilə 48 kilometr gedir. Görək əksinə nə qədər gedir? 20 dəqiqədə gedir 12, 60 dəqiqədə gedəcək x. 60-ın içərisində 3 dənə 20 olduğuna görə 3-ü 12-yə vururuq 36. Artıq məlumdur. Axın ilə var 48, axın əksi var 36. Əgər ki bizdən çayın sürətini soruşursa, o zaman axın ilədən axın əksini çıxırıq, bölürük 2-yə. 48-dən 36-nı çıxırıq, qalır 12. 12-ni də 2-yə bölsək düşəcək 6. Deməli, k tərin çayın sürəti olacaq 6 kilometr. Cavabımız A variantı. Növbəti sualımız 10-cu sualdır. 10-cu sualda görək bizdən nə soruşulur. Dəyər qutuda 13 qara yazıram burda 13 qara, 9 qırmızı, 8 ağ, 12 yaşıl kürəcik var. Qutiya baxmadan Ütüyə baxmadan ən az neçə kürəcək çıxarmaq lazımdır ki, çıxarılan kürəcəklərdən 4-ü mütləq eyni rəngdə olsun. Burda necə yazarıq? 4 rəngimiz var. Şərtdə soruşulandan 1 vahid kiçiyinə, yəni 3-ə vurub üstünə 1 gələrik. Eyni rəng dediyinə görə 4 üçün 12, 12 üstə də 1 13. 13 rəng e, top çıxardandıqdan sonra 4-ü mütləq eyni rəngdə olarsa cavabımız D variantı. Sonra keçirik 11-ci suala, tənliklər mövzusuna aid olan bir sual tipidir. Tənliyi həll edin. 446 - aç mötərizəni 15 vur, * 4 * x + 2 - 14 / 2 = 98. Birincisi e, 446-dan 198-i çıxarı qalacaq 248. Sonra 248-i 2-yə vuracağıq, olacaq 496. Əvvəlcə 446-dan 98-i çıxdım, sonra 2-yə vurdum. 496. Demə, 496. 496 15-lə 14-lə 496-nı toplayacağıq. Olacaq 510. 510-u 15-ə böləcəyik. Olacaq 4x + 2 = 34. 4x = 32, x də bərabər 8. Tənliyi həll edin, x-i tapın deyəndə 8. Cavabımız 8. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda bizdən nə soruşur? 6 fəhlə gündə 8 saat işləyərək bir evi 15 günə tikə bilərsə, 4 fəhlə həmin evi gündə 10 saat işləyərək neçə günə tikə bilər? Burda işin miqdarını tapmaq üçün 6-nı vurarıq 8-ə, vurarıq 15-ə. Bərabərdir x vurulsun 4 vurulsun 10 Bu 8 ilə 4 ixtisar gedəcək, 2 qalacaq. 10-la 2 getsə burada 5 qalacaq. 5-lə 5, 5 gedəcək, qalacaq burada. 3, 6, 3-ün 18. Bizə neçə nəfər lazımdır? Neçə gün lazımdır? 18 gün lazımdır. Cavabımız E variantı. Növbəti sualımız Təqvim məsələlərinə aid olan bir sual tipidir. Deyir ki, əgər mart ayının 11-i həftənin cümə günüdürsə, həmin ilin sentyabr ayının 11-i həftənin hansı günü olar? Biz mart ayının 11-indən sentyabr ayının deməli 11-nə kimi olan bir vaxta gedəcək. <coughs> Baxaq. Mart ayından 20 gün vaxt qalır ki, ay tamam olsun. Aprel ayından 30 gün qalır. May ayından 31, iyun ayından 30, iyuldan 31, avqustdu bütöv götürəcək 31. Sentyabr ayının 11-in gününü götürəcək, çünki 11 gün bizdən soruşur. İndi bu müddəti toplayaq. Olacaq neçə? 184 gün. Tapdığımız 184-dür. Bölürük 7-yə. Çünki 7 gündən bir günlərimiz həftənin günləri təkrarlanır. Düşəcək 26, qalıq qalacaq 2. Əsas qalıq, qalıq qalmasa eyni gün götürəcəyik. Bizə cümə günü deyirsəm, cümə gününün üstünə 2 gün gələcək. Bir gün gəldi şənbə, bir gün də gələcək bazar. Cavabımız A variantı bazar gününə düşəcək. Növbəti sualımız kitab səhifələnməsinə aid olan bir sual tipidir. Deyər kitabın nömrələnmək üçün 324 rəqəmi işlənmişdir. Bu kitabın neçə vərəqi var? Əgər ki 3 rəqəmlidirsə, 3n - 108 düsturundan istifadə eləyəcəyik. -108 = 324-a 3n = toplasaq bunu 432 n də bərabərdir 144. Tapdığımız 144 səhifələrin sayıdı. Biz bilirik bir səhifə 2 səhifədə bir vərəq var. Ona görə 144-ü bölərik 2-yə düşəcək 72 vərəq. Bizdən də vərəqlərin sayını soruşurdu. Növbəti sualımız 15-ci sualdı. 15-ci sual. Kəsr məsələlərinə aid olan bir sual tipidir. Baxaq görək bizdən nə istəyir orada. Deyir ki, Həsənin cibindəki pulun Həsən cibindəki pulun 9da 5 hissəsinə köynək aldı. Qalan pulun 7də 4 hissəsinə şalvar aldı. Həsənin cibində 48 manat pulu qalıbsa, əvvəlcə cibində nə qədər pulu vardı? Əgər ki bu adam 9 da 5inə köynək alıbsa, 9.4u qalıb. 7də 4ünə şalvar alıbsa, 7də 4ünə şalvar alıbsa, qalıb 7də 3ü. İndi qalanları toplasaq bir yerə, bir yerə cəmləsək, 9də 4dün 7də 3ü qalanlar bunlardır. Bərabərdir 48 manatı. 3 ilə 9 gedir 3 7dən 21 21 bu da 4. Yəni 21-də 4 hissəsi 48 olan ədədi tapırıq. X də bərabərdir 48-i bölərik 4-ə 12. 12-ni də 21-ə vursaq 252 manat. Demə bu adamın əvvəlcə 252 manat pulu olub. Növbəti sualımız 16-cı sualdır. Yaş məsələlərinə aid olan bir sualdır. Deyər hazırda 63 yaşı olan ata. Atanın 63 yaşı var. 63 yaşı var. O oğlunun yaşında olanda oğlunun yaşı indiki yaşının 1/5 hissəsinə bərabər idi. Oğlun 2 il əvvəl neçə yaşı vardı? oğlu yazaq. Bilmirik oğlu. Həmişə bu tiplərdə məxrəcə baxın. Oğlu götürək 5x. Əgər ata oğul yaşa gedirsə, 5x-ə gedirsə, oğul da indiki yaşının 1/5-inə gəlir. Yəni x yaşa gəlir. O zaman 63 - 5x = 5x-dən x çıxanda 4x qalır. X dəri topla sağ 9x = 63 x də bərabərdir 7. X-i tapdıq 7. İndi oğlunun yaşını tapmaq istəyiriksə 5-i 7-yə vuraraq 35. Amma 35 yox, 35-dən 2 il əvvəlki yaşını soruşur, çıxarıq 2-ni. 33 yaş. Cavabımız C variantı. Növbəti sualımız e, sürət məsələlərinə aid olan bir sual tipidir. 17-ci sual tipi. 17-də deyir ki, sürəti 48 km/saat və 36 km/saat olan 2 velosipedçi eyni məntəqədən eyni zamanda yola düşdülər. 1 saat 30 dəqiqə sonra onlar arasındakı məsafə ən az neçə kilometr olar? Eyni istiqamətli sürət məsələlərində nə önərdir? V1-dən çıxarıq V2-ni, yəni 48 - 36. Sürətlər fərqi 12. 1 saatda 12 kilometr fərq yaranırsa, 1 saatımız 60 dəqiqədir. 60 dəqiqədə 12 kilometr fərq gedir. 1 saat 30 dəqiqəmiz 90 dəqiqə olduğuna görə 90 dəqiqədə x. x də bərabərdir 90-ı 12-yə vurub 60-a bölsək 18 kilometr olacaq. Cavabımız D variantı. Növbəti sualımız 11 18-ci sualdır. Və 18-ci sualda bizdə nə soruşur? Aşağıdakı kəsrlərdən hansı kiçikdir? 5/3, 6/1, 15/4, 7/30/7, 3/2. Gəlin elə bunların qarşısında bir-bir e, deməli 5/3 15/4 6/1 61 30da 7 və 3də 2. E, Demək, bunlar üçün ortaq məxrəc gətirəcəm. 3də 2. 5ə, 10ə, 15ə, 6ə, 30a, 3ə. Elə 30 götürərik. 5də 3ü 30 eləmək üçün 6-ya vuraq olacaq. 30da 18. Birinci kəsrimiz 30da 18. İkinci kəsrimiz 15da 4. 15da 4-ü 30 eləmək üçün hər tərəfini 2-yə vurursan. 30da 8. 6da 1-i hər tərəfi neçə vuracaq? 5-ə vuracaq. 30da 5. 30da 7 ilə işimiz yoxdur. Elə eynidə qalır. 3də 2-ni isə 10-a vursaq olacaq 30da 20. İndi baxaq, bu kəsrlərin içərisində ən kiçiyi 30da 5-dir. 30 da 5 da 6 da 1 deməkdir. Cavabımız olacaq B variantı. Məxrəc bərabərdirsə e, sürəti kiçik olan kəsir kiçik, sürəti böyük olan kəsir böyük adlanır. Cavabımız B variantı. Növbəti sualımız 19-cu sualdır. Deyir ki, rəqəmləri müxtəlif 5 müxtəlif üç rəqəmli ədədin cəmi. Həm rəqəmləri müxtəlifdir, həm də ədədlər özləri müxtəlifdir. Üç rəqəmli ədədin cəmi 783-dür. Onlarsa bu ədədlərin biri ən çox neçə ola bilər? Demək, a ədədi, b c d e ədədi. Buların cəmi 783-dür. Birincisini 102 götürürəm, çünki ən böyük olması üçün. İkincisi 103 götürürəm, rəqəmləri də müxtəlifdir. 104 götürürəm və 105 götürürəm. Buların cəmi, dördünün cəmi eləcə 414 və 783-dən çıxaram 414-ü, qalacaq 369. Ən çox 369 ola bilər. Cavabımız D variantı. Növbəti sualımız həndəsəyə aid olan bir sual tipidir. Deyil, bütün tüllərin uzunluqları cəmi 156 sm olan kubun yan səthinin sahəsini hesablayın. Dedi ki, biz kubda neçə til var? Kubda 12 til var. Bunun tillərinin cəmi 156 santimetrdirsə, 156-nı niyə 12-yə böləcəyik? 156-nı böldük 12-yə. düşdü neçə? 13 İndi e, sahəni tapanda tam səthinin, yan səthinin deyəndə S = 6a kvadratını hesablayacaq. Yəni 6 vurulsun 13-ün kvadratı bərabərdir. Bu da 13-ü 13-ə vurub 6-ya vursaq 1014. Cavabımız olacaq E variantı.